Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Nazirlər Kabineti Komissiya Hüquqi Şəxslərin Təsisçiləri, Nizamnamə Kapitalındakı payları və qiymətli kağızların mülkiyyətçiləri barədə məlumatların monitoring iştirakçılarına və monitoringdə iştirak edən digər şəxslərə verilməsi qaydasında dəyişiklik edib. Nazirlər Kabinetinin qərara verdiyi izahda bildirilib ki, Komissiya Hüquqi Şəxslərin Təsisçiləri və onların nizamnamə kapitalındakı payları barədə məlumatlar monitoring iştirakçılarına və monitoringdə iştirak edən digər şəxslərə Vergilər Nazirliyinin avtomatlaşdırılmış vergi informasiya sistemi vasitəsilə, qiymətli kağız mülkiyyətçiləri barədə məlumat isə Milli Depozit Mərkəzinin informasiya sistemi vasitəsilə verilir. Məlumatların vahid informasiya sistemi ilə deyil, ayrı-ayrı informasiya sistemləri vasitəsilə təqdim olunduğuna nəzər alaraq, qeyd olunan proseduru tənzimləyən qaydaları özündə əks etdirən başqa bir hüquqi, akta zərurət olmadığından informasiya sistemləri haqqında əsasnamə qaydadan çıxarılır. Eyni zamanda qaydaya əsasən monitoring iştirakçıları və monitoringdə iştirak edən digər şəxslər gücləndirilmiş elektron imzadan istifadə etməklə informasiya sistemində qeydiyyatdan keçirlər. Bu məqsədlə onlar tərəfindən informasiya sistemində elektron ərizə forması doldurulmalı idi. Ərizə formasının təsdiq edilməsinə zərurət olmadığını nəzərə alaraq qaydaya müvafiq dəyişiklik edilib. Həmçinin monitoring iştirakçılarının və monitoringdə iştirak edən digər şəxslərin nominal saxlayıcı hesablarında olan benefisiar mülkiyyətçilərə dair məlumatlarla bağlı sorğularının 7 iş günü müddətində cavablandırılması müəyyən edilib. Dəyişiklik idarəçiliyin sadələşdirilməsi, asanlaşdırılması və proseslərin sürətlənməsinə xidmət edir. 2020-ci il noyabrın 1-i vəziyyətinə ölkə iqtisadiyyatında muzla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 44,3000 nəfər və ya 2,7% artaraq 1685,3000 nəfər olmuş. Onlardan 914,9000 nəfəri iqtisadiyyatın dövlət sektorunda, 770,4000 nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Redaktor Azın məlumatına görə, muzla işləyənlərin 19,5% təhsil, 18,2% ticarət. Nəqliyyat vasitələrinin təmiri 13,1% sənaye, 8,2% əhaliyyə səhiyyə, sosial xidmətlərin göstərilməsi, 8,0% tikinti, 6,6% dövlət idarə etməsi və müdafiə. Sosial təminat 4,5% nəqliyyat və ambar təsərrüfatı, 3,5% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 3,4% peşə, elmi və texniki fəaliyyət, 1,8% maliyyə və siğorta fəaliyyəti, 13,2% isə iqtisadiyyatın digər sahələrində məşğul olublar. 2020-ci ilin yanvar-oktyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,7% artaraq 704,5 manat olub. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və siğorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, informasiya və rabitə, eləcə də nəqliyyat və ambar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. Dekabrın 10-da Azərbaycan Respublikası Hökuməti və Türkiyə Respublikası Hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 2020-ci il 25 fevral tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası Hökuməti və Türkiyə Respublikası Hökuməti arasında bir sayılı protokol imzalandı. Protokol hər iki ölkənin Xarici İşlər Nazirləri tərəfindən imzalandı. Məlum olduğu kimi, bu ilin 25 fevralında imzalanmış sazişə əsasən, iki ölkənin ümumvətəndaş pasportlarına malik vətəndaşları vizasız səfər edə və ölkə ərazisində 90 gün vizasız qala bilərdi. Sazişə əlavə olaraq imzalanmış protokol qüvvəyə mindikdən sonra iki ölkə vətəndaşları artıq şəxsiyyət vəsiqəsi və digər sərhəd keçmə sənədləri ilə vizasız səfər edə və 90 gün vizasız qala biləcəklər. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən Azərtaca bildirilib ki, bu qayda yalnız Türkiyə ilə Azərbaycan arasında birbaşa səfər edən iki ölkə vətəndaşlarına münasibətdə tətbiq olunacaq. Türkiyə və Azərbaycan ərazisi vasitəsilə üçüncü ölkələrə səfər etmək istəyən vətəndaşlarımız pasportdan istifadə etməlidir. Vurğulanıb ki, Azərbaycan Respublikası öz tarixində ilk dəfə şəxsiyyət vəsiqəsinin sərhəd keçmə sənədi kimi istifadə olunması üçün müqavilə imzalayıb. Tərəflər, habelə saxta sərhəd keçmə sənədlərindən istifadənin qarşısının alınması məqsədi ilə əməkdaşlıq etməyə qərar veriblər. Bu isə iki ölkənin sərhəd təhlükəsizliyinin gücləndirilməsi sayəsində yeni imkanlar yaradacaq. Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycan Respublikasına rəsmi səfəri dekabrın 10-da başa çatıb. Oxu24.com xəbər verir ki, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Aeroportunda Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülmüşdü.
Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanı və xanım Əminə Ərdoğanı havalimanında Azərbaycan Respublikası Baş Nazirinin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin müavini Ramiz Həsənov və digər rəsmi şəxslər yola saldılar. Xankəndi Əsgəran yolunda dəhşətli avtoqəza baş verib. Sputnik xəbər verir ki, hadisə nəticəsində Rusiya sülh məramlı kontingentinə məxsus Ural avtomobilli mülki Suzuki markalı maşınla toqquşub. Qəza nəticəsində 2 nəfər həlak olub. Qəzanın baş vermə səbəbi araşdırılır. Koronavirusa yoluxma bu sürətlə gedərsə, virus qarşısı alınmaz həddə çatacaq. Bu sözləri redaktor Azza Millət vəkili Aydın Mirzəzadə son günlər koronavirusa yoluxma sayının artması ilə bağlı danışarkən deyib. Onun sözlərinə görə, əgər müəyyən qadağa və məhdudiyyətlər olmasa, yoluxma sayı daha da artacaq. Əlavə tədbirlərin görülməsinə çox böyük ehtiyac var idi. Demək olar ki, bir çox ölkənin istifadə etdiyi qadağlar öz effektini verir. Düşünürəm ki, ölkəmizdə də yenidən müəyyən qadağaların tətbiq olunması öz effektini verəcək. SMS icazənin tətbiqi bu məsələdə daha önəmlidir. Çünki insanların istədiyi vaxt evdən çıxması, ticarət mərkəzlərində, nəqliyyatda olması xəstələrin sayının artmasına gətirib çıxarır. Ümumiyyətlə, artıq hər birimiz bilməliyik ki, maska taxmaq, gigiyenik qaydalara əməl etmək, sosial məsafə gözləmək virusun qarşısını alan əsas vasitədir. Bugünkü mərasimlər, bugünkü həyəcan təbii ki, fərqli bir vəziyyət ortaya qoydu. İndi inanıram ki, artıq Azərbaycan bu yeni vəziyyətdən sonra bölgədə çox ciddi infrastruktur formalaşdırmaq istiqamətində addımlar atacaq. Bu addımlarla yanaşı bildiyimə görə, inşallah yollar tikiləcək, dəmir yolları inşa ediləcək. Bununla bağlı qərarı cənab prezident verib və Naxçıvandan Zəngilana, Zəngilandan şimala bütün bu yollar tikildikdən sonra vəziyyət dəyişəcək. Oxu24.com xəbər verir ki, bu fikirləri Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan prezidenti İlham Əliyevlə birlikdə mətbuata bəyanatında bölgədə infrastrukturu formalaşdırmaq istiqamətində atılacaq addımlardan danışarkən söyləyib. Rəcəb Tayyib Ərdoğan sözünə davam edərək deyib, arzu edirik ki, inşallah bu yolları başa çatdırdıqdan sonra yay mövsümündə yeni yollarla birlikdə Şuşaya gedək. İnşallah Şuşada birlikdə olaq. Şuşa bir tarixdir. Şuşanı o tarixi ilə yaşamaq, görmək həqiqətən bizim üçün də bir sevgidir. Bu sevgini də yaşamaq istəyirik. Şəhidlərimizin ruhlarını da şad edək. Bu qədər şəhidlərimiz var, qazilərimiz yaralıdır. Onlara Allahdan şəfalar diləyirik. Şəhidlərimiz bir amala inanaraq şəhid oldular. Bütün şəhidlərimizin ruhunu şad etmək lazımdır. Onların ruhlarını məkanlarından bu sədanı duymalıyıq. Duya biləcəyikmi? İnşallah duyacağıq. Çünki onlar ölməyiblər, onlar yaşayırlar. Bugün qazilərimizi gördükdə xüsusilə məmnun olduq. Onlar boş yerə qazi olmadılar. Bu qaziliyin altında yatan bir amal var. O nədir? Bu qazili Qarabağı əsl sahiblərinə qaytarmaq üçün idi və bu qazilər bunu şəhidlərlə birlikdə bacardılar. Oxu24.com xəbər verir ki, bu sözləri Ermənistan hökumətinə qarşı əsgər valideynləri tərəfindən formalaşdırılan təşəbbüsün rəhbəri Surin Qulankyan Sputnik Ermənistan açıqlamasında deyib. İnanın mənə, müharibədə iştirak edən hərbiçilərin hamısının sağlamlıq problemləri var. O uşaqlar əsl cəhənnəmi yaşayıblar, Qulankyan bildirib. Onun sözlərinə görə, əsgər valideynləri öz tələblərini Müdafiə Nazirinə çatdırmaq niyyətindədirlər. Gürcüstanın əsas aparıcı kütləvi informasiya vasitələri dekabrın 10-da Bakının Azadlıq Meydanında vətən müharibəsində qələbəyə həsr olunmuş zəfər paradı ilə əlaqədar silsilə materiallar yayıblar. Azərtaş xəbər verir ki, Reportki Politranyuski informasiya portalları paraddan video materiallar yayıblar. Reportki portalı paradı bütünlüyü ilə yayımlayıb. Azərtacın təşəbbüsü ilə 24 Nüske informasiya portalı zəfər paradı ilə əlaqədar fotosesiya təşkil edib. Bundan başqa Aktualgi, Reportgi, Dalgatvki, Kafkasyanet, Politranyuski, 24 Nüske, KHG və digər agentliklər zəfər paradı ilə yanaşı Azərbaycan prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin və paradda iştirak etmək üçün Bakıya təşrif buyurmuş Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın çıxışlarından xeyli sayda xəbərləri yayıblar. Ümumilikdə zəfər paradı ilə əlaqədar qonşu ölkənin informasiya portallarında, televiziya və radioda Azərbaycan, rus, ingilis və gürcü dillərində 50-dən çox material yayımlanır. Qardaş Qazaq xalqı adından bütün Azərbaycan xalqını bu xoş gün münasibəti ilə böyük vətən müharibəsində əldə etdikləri böyük qələbə münasibəti ilə təbrik edir. Xalqımın səmimi arzularını çatdırıram. Azərbaycan uzun illərdir gözlədiyimiz tarixi ədaləti, ərazi bütövlüyünü bərpa etdi. Bu şanlı qələbənin hamımız şahidiyik, deyə qeyd edən səfir Ali Başkomandan İlham Əliyevin başçılığı ilə rəşadətli Azərbaycan ordusunun parlaq qələbə çaldığını qeyd edib. Bu qələbə həm də onun taktiki fəndləri, səmərəli strategiyası, dəmir iradəsi, həmçinin xalqın yenilməz gücü sayəsində qazanıldı.
Azərbaycan Beynəlxalq Hüququ Müddəaları, BMT Təhlükəsizlik Şurasının qətnamələri çərçivəsində ərazi bütövlüyünü təmin etdi. Bu zəfər günündə Böyük Vətən müharibəsi şəhidlərinin ailələrinə başsağlığı verir, yaralılara tezliklə şəfa tapmağı diləyirəm.